Hayat işlerine Nadire Səfər Qarakoyunlu da iştirak edib. Tədbir iştirakçıları əvvəlcə Fəxri Xiyabanda Ulu Öndərin məzarını ziyarət ediblər. Ulu Öndərin yeri doldurulamaz bir durumda. Onun göstermiş olduğu yolda Azərbaycan emin adımlarla ilerlemektedir ve bölgenin ve Kafkasya'nın parlayan yıldızı durumundadır ve bu gün be gün artarak da devam etmektedir. Azerbaycan'ın sevinci sevincimiz, kederi de kederimizdir. Ulu önderimiz Atatürk'ün sözüdür bu. Bunu her zaman vurguluyoruz çünkü biz sözde değil özde bir milletiz. İctimaiyyət nümayəndələri və millət vəkillərinin iştirak etdiyi tədbirdə bildirilib ki, bugün Azərbaycan xalqının, eləcə də Türk dünyasının milli sərvəti olan Heydər Əliyevin zəngin və həmişə yaşar irsinin sistemli şəkildə araşdırılması, elmi əsaslarla öyrənilməsi və təbliği ən vacib məsələlərdən biridir. Bu zəngin xəzinənin milli mənəvi və bəşəri dəyərlərinin xalqa, xüsusən də gələcək nəsillərə yetərincə çatdırılması qarşımızda duran ən vacib vəzifədir. Bu həqiqəti Heydər Əliyev Evin qurub yaratdığı müasir Azərbaycan vətəndaşı olan hər bir şəxs, xüsusən də gənc nəsil layiqincə dərk etməlidir. Nərminə Məmmədova, Sultan Məmmədov, Space.